Ramazan bayramında, müqəddəs bir bayramda görüşürük, hörmətli tamaşaçılar. Səhər çağında maraqlı bir qonaqla həmsöhbət olacağıq. Fəlsəfə üzrə fəlsəfə doktoru Vüqar Əhmədov bizimlə bərabərdir. Səmədov, Vüqar Səmədov. Üzr istəyirəm. Təşəkkür edirik ki, bayram günündə bizimlə bərabərsiniz. Vüqar müəllim, sizin də bayramınız mübarək olsun. Ümumiyyətlə, nə xoş halımıza ki, artıq saatlarımız elə bir vaxtadır ki, söhbətimizə təsadüf edir. Artıq bayram namazlarımız qılınıb. İşğaldan azad olunan torpaqlarda azan səsləri eşidilir. Çox gözəl bir günlərə təsadüf edir. Ümumiyyətlə, Ramazanın fəziləti böyükdür və istərdik elə söhbətimizi də bununla başlayaq. Bismillahirrahmanirrahim. Mən də həm sizin, həm də hörmətli xalqımızın müqəddəs Ramazan bayramı münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Allah-u Teala'dan təmənnə edirəm ki, Allah-u Teala tutduqları oruçları, qıldıqları namazları, etdikləri zikirləri, etdikləri bu müqəddəs ayda etdikləri duaları dərgahında ən gözəl formada qəbul eləsin. Həqiqətən oruç ibadəti İslamın təməl ibadətlərindən biridir. Bəqərə surəsində qeyd olunur. Kutiba aleykum siyamu kəmə kutiba aləlləzina min qablikum ləalləkum təttəqun. Sizdən əvvəlkilərə oruc ibadəti fərz edildiyi kimi sizə də fərz olundu ki, siz təqvaya çatasınız. Həqiqətən burada əsas məsələ nədir? İslamiyyət və yaxud da bütün hikmət dinləri birinci növbədə insanın özünü idrak etməsini istəyir. Mən arafa nəfsəhu, faqat arafa rabbəhu. Özünü tanıyan Rəbbini tanıdı. Və Quran-ı Kərimdə bir ayət var ki, Sənurihim əyətinə fil afaq və fi anfusim həttə yətəbəyyənə ənəhul haqq. Biz onlara kainatdakı dəlillərimizi göstərəcək və insanın öz içərisindəki dəlilləri. Məsələn, insanın içərisində möhtəşəm bir fabrik var. Yəni, göstərəcək ki, onun haqq olduğu üzə çıxsın. Bu oruc ibadəti də insanın alışdığı ləzzətlərdən geri durmaqla insan öz nəfsini tanıyır, özü üzərində təfəkkür etməyə başlayır və deyək ki, içərisində olan nəfislə ruh arasında bir mücadilə gedir və demək olar ki, insanları biz iki kateqoriya edə bilərik. Ya pis alışqanlıqlar bədənə hakim qılıb pis yolda gedənlər və yaxud da yaxşı alışqanlıqlar bədənə hakim qılıb yaxşı yolda gedənlər. Yəni, ona görə də oruç ibadəti elə belə bir ibadət deyildir. Ac qalmaqla insanın möhtəşəm bir iradə qüvvəsi meydana gəlir. Çünki insan dayana bilməz siqaret çəkmədən, yemək, içmək etmədən, nə bilim, alışdıqları ləzzətlərdən 10 saat, 18 saat. Sən uzaq durduqdun zaman baxırsan ki, bundan uzaq dura bilərsən, artıq iradən sənin əlindədir. Sən arzunun, istəyinin arxasıca deyil, o səni ruhu tərbiyə eləyir. Ruhu möhtəşəm bir tərbiyə eləyir və keyfiyyətli insanda belə ortaya çıxır. Bu insanlar dözüm göstərən, səbir göstərən insanlar meydana gəlir. Bu, deyək ki, cəmiyyətdə çalışdığı iş yerlərində də işini ciddiyə alır, işində səbir göstərir, səbat göstərir sonuna qədər, yəni vicdanı güclü bir formaya gəlir. Ona görə də oruc ibadətinin alimlər saymaqla faydalarını bitirə bilmirlər. Ona görə də oruc ən önəmlisi farahul intisaru alə nəfs deyə tərif edilir. Yəni, nəfis üzərində, şeytan üzərində qələbiyə sevinmək deməkdir. Yəni, şeytan dediyimiz, nəfis dediyimiz bu hamısı insanın içərisində olan mənfiyə insanı çulqalayan duyğudur. İnsan adəta, məsəl üçün, günah işlərə nə zaman getmək istəyər? Mədəsi dolduğu zaman. O məşhur bir Spinoza var. Onun bir sözü var, deyir ki, filosof, desəniz ki, mənə insanı tərif et, insan arzudan ibarətdir. Quran buna, o Freudun libido dediyi şey, Quran-ı kərim şəhvət deyir. Zuginə linnəsi hubbu şəhvət, minə nisəyi vəl bəninə vəl qanatir il muhantarati, minə zəhəbi vəl fıddatı. Bu, Ali Umran surəsinin 14-ün, insanlara şəhvətlər sevdirildi. Qadınlar, evlər, övladlar və gözəl, nə bilim, o vaxtı atlar deyirlər, ciplər, torpaq almaq. Peyğəmbərimiz də buyurur ki, insan oğlunun iki vadi dolu qızılı olsaydı, üçüncüsünü istəyərdi. Onun gözünü torpaqdan başqası doydurmaz. Yəni, insan elə bir varlıqdır ki, yəni bu yemə-içmə bəsit
Qani olmur da. Bəsit görməmək lazımdır. O qarın mədə doyduğu zaman insanın başqa arzusu meydana gəlir. Vəzifə arzusu, insanların gözündə yer tutma arzusu, bunu mücadilə edir, hərislik göstərir, başqalarını əzməyə başlayır, zülm etməyə başlayır. Oruc ibadətində isə səni tətilə göndərirlər, nəfsinlə baş-başa qoyurlar ki, həyat bundan ibarət deyildir. Sənin üzünü inni və cəhdü və çiyelilədi fatarani. Üzünü başqa tərəfə, ahirət, öləcəksən deyir. O zəif düşdüyün anda, o hüzün gəlir insanın içərində. İnsan yeyib içdiyi zaman mənəm deyir. O məsələn, Quranda belə bir ayə var ki, Firavun bütün insanları yığır, deyir ki, Ənə Rabbukumul A'la, mən sizin uca Rəbbinizəm, deyir insanlara. Bunu təfsir edən alimlər deyirlər ki, əslində bütün insanların nəfsi bunu deyir. Hamımızın içində bu duyğu var. Yəni, yeri gəldi, əgər onu tərbiyə etmədiyin zaman, insan, yəni, digər insanlara hökm etmək, onları hökmranlığa altına almaq və mənəm deməyə başlayır. Nəfis də budur. Yəni, mənəm dediyi zaman və insanın məhvi də buradan başlayır. Yəni, ümumiyyətlə, insan... Vüqar, mən burada həm də empatik hisslər bir qədər... Təvazunu tərk etməyə başlayır. Yəni, ac olanda hamı bərabərdir və ac qalan insanın yerində olmaq, hansı hissləri keçirir deyə, bax, bu empatik hissləri gücləndirir. Ən önəmli duyğulardan birisi də, yəni, empatik qurma duyğusudur ki, yəni, indi məsələn, biz oruç tutduğumuz zaman, zənn edirik, o vahimə deyirlər, o İbn-i Sinanın insanı xarakterizə edərkən deyir ki, insanda qüvvəyi vahimə var. Vahimə nə deməkdir? Olmayan şeyi olmuş kimi təsəvvür etmə. Məsələn, qəbristanlığın yanından keçirsən, zənn edirsən ki, bütün ölülər qorxulamış arxan gecəlir. Belə bir şey yoxdur. Amma bunu sənə təsəvvür etdirən nədir? Qüvvəyi vahimədir. İnsanı da vehimləri idarə edir. Olmayan şeyləri olmuş kimi göstərir, zaman içərində, aldadır onu. Ona görə də, məsələn, sən deyirsən ki, mən 5 dəfə, 10 dəfə yemək yeməsəm, ölərəm. Halbuki elə bir şey yoxdur. Axşam oruç tutduğumuz zamanda 10 çeşit yemək, 10 çeşit içəcək, amma orucu açdığımız zaman baxırıq ki, bir çeşit yeyib, bir çeşit içdiyimiz zaman doyuruq. Demək ki, bu nəfsimiz bizim o qüvvəyi vahimə, şeytanımız dünyanı da ilə göstərir. Halbuki dünyadan aparacağımız nədir? Yunus Əmrə nə deyib? Ana qarnından gəldim bazara, bir parça bez alıb döndüm məzərə. Dünya bundan ibarətdir. Əsas məsələ nədir? Peyğəmbərimiz də buyurur ki, dünya qantaratun fəburuhə vələ təmuruhə. Dünya bir körfüdür, onu çeşməyə çalışın, onu mamur etməyin. Ahirətə gedəcəksiniz. Həqiqətən də dinin insana təlqin etdiyi budur ki, sən bu dünyaya biz gətirdik və ölüm var və bu arada sənin necə keyfiyyət, elə əməllər et ki, qəbiri onlara apara bilərsən. Ciblə qəbirə girmək olan şey deyil, 5 dənə evlə qəbirə girmək olan şeydir. Amma Quran deyir ki, Yəvmə lə yənfə malum və lə bənunə illə mən ətəllahə bi qalbin səlim. O gün nə mal, nə övladlar, nə qazandığınız dünyada varidat sizə fayda verəcəkdir. Ancaq Allaha səlim bir qəlblə gələnlər. Xaric. Ona görə də qəlbdə nə olması lazımdır? İman olması lazımdır. Allahı tanımaq lazımdır. Orucun əsas məsələsi budur ki, qəlbə imanı kökləşdirir. Hətta bir Allah dostunun bir sözü vardır ki, mən imanın ləzzətini qarnın belimə yapışdığı anda hiss etdim. Aclığın belə bir şeyi vardır ki, hətta biri də söyləyir ki, nə zaman ac qaldımsa Allah-u Teala məndə bir hikmət qapısı açdı. Ona görə də hikmət Quranın da bizə təlqin etdiyi odur ki, fəmən yüqtəl hikməti fəqat utiyə xayran kəsirə. Kimə hikmət verilirsə, ona çox fayda verilir. Ona görə də bu Ramazan ayında cihad etdilər, nəfsləri ilə, şeytanları ilə. Gözəl duyğular yaşadılar, zikirlər etdilər, qəlblərini nurlandırdılar. Və buna sevildirlər. Şahid olmuşam, yəni tək Ramazan ayında deyil, digər bir müddətlərdə də, yəni zamanlarda da oruç tutanlar olur. Aralıq olur ki. Yəni, bu istəkdəndirmi? Yəni, hər kəs, hər bir müsəlman istədiyi anı oruç tuta bilərmi? Yoxsa necə tənzim? Ancaq Ramazan ayında. Bu oruç ibadəti qədim ibadətdir. Hətta susma orucu da tutdururlar. Məsələn, Məryəm anam tutmuşdur. Bu bir tərbiyədir. Yəni, çox yiyən adama yeməməklə tərbiyə edirlər. Qorxaq adamı, məsəl üçün, döyüş zonasına göndərirlər ki, bu tərbiyə olunsun. İslah olunsun. Bu oruc ibadəti də belədir. Peyğəmbərimiz orucu çox tutardı. Hətta Peyğəmbərin bəzi oruçları vardı. O üç gün iştar etmədən oruç tutardı.
elə Aha. bir şey var. Bu fərz oluşdu. Yəni bunu Quran-ı Kərim fərz olduğunu. Bir də var ki, sünnə dediyimiz, yəni əlavə, insana fayda gətirən oruçlardır ki, bu birinci, dördüncü günləri, ayın yumrulandığı günlərdə. 13, 14, 15 meccəzir olub, insanın qanı qaynayır. Əsasən deyirlər ki, cinayətlər də bu zamanlarda olur. Oruç tutaraq, innə şeytana yəcri məcrat dəm deyə bir hədis var. Şeytan sizin damarlarınızda dolaşır. Fəddayıquha bilcu, onu aclıqla tərbiyə edin. Ac qaldı, ac qalan insan yəni zəifləyir. Yəni günaha asanlıqla meyl etmir. Aha. Tox insanlar günaha öz qeydinə qalmağa çalışır. Və oruçda sumu tasihu. Ən önəmlisi səhhət vardır. Məsələn insanlara doktora getdiyin zaman bunu yemə, onu yemə, onu yemə deyirlər əsas. Oruç insan da özünü tuta bilmir. Yəni mən bir çox adam görmüşəm. Yəni nəfsinin ucbatından bu dünyadan köçüb. Yəni mən bunu yeməsəm dayana bilmirəm deyib. Amma o insana bu, Ramazan ayında inanaraq tutduğun zaman da Allah yardım edir. Ramazanın xaricində insan bu qədər yəni güclü bir şəkildə oruç tuta bilmir. Bu da şeydir. Ona görə də mədə peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, bütün xəstəliklərin beşiyidir. Ona görə də mədənin yəni üçdə birini suyla, üçdə birini yeməklə, üçdə birini də nəfəsə ayırın. Və oruç tutduğumuz zaman mədəmiz də daralır. Az yeməklə və ən önəmlisi də biz baxırıq ki, cömərd olmağa da başlayırıq. Nəyə görə? Çünki baxırıq ki, bu yeyə biləcəyim nə qədər var? Qalanını mən fağıra, fuğura verim. Yəni gözüm doysun dünyadan. Yaxşı insan olun, bunu paylayayım. Yəni ona görə də insan söyləməklə olmur. Müəyyən tərbiyə metodlarını tətbiq etmək lazımdır ki, insan buna alışsın. İnsan da alışqanlıqdan ibarətdir. Və Ramazan orucunda məhz Allahın eşqinə oruc tutmaq, Allahı sevmək, Allahı tanımaq kimi əslində bir fəziləti də var ki, biz dəfələrlə də bunun şahidi olmuşuq ki, imanı güclü olan insanlar hər şeyə qadirdir. Yəni, hətta bizim əgər işğaldan azad olunmuş ərazilərdə də baxsaq, ilk işğaldan azad olunan ərazilərimizdə bizim qəhrəman oğulların bayrağı sancdığı andan sonra azan oxuması və orada Allahı zikr eləməsi bu sözsüz ki, yenə də güclü imandan irəli gəlir. Və İslamın təməl prinsiplərinin məhz bizim ölkədə, bizim məmləkətdə bərqərar olması bu da sevindirici haldır. Vüqar müəllim, istəyirəm bunu da qeyd edək. Bəli, yəni bu bayram günlərində bayramın öz xüsusi bir abı havası var. Bayram günündə böyüklər ziyarət olunmalıdır, kiçiklərə xərclik verilməlidir ki, bugünün şey, küsürlər barışmalıdır, qohum əqraba ziyarətləri həyata keçirilməlidir. İnsanlar qucaqlaşmalı, biz də xüsusilə də... Hətta dünyadan köçənlərin xatırlanması, bəli, onların... Biz də xüsusilə şəhidlərimizi anmamalıyıq, xüsusilə qazilərimizin yanında olmalıyıq, onları ziyarət etməliyik. Bugün bayram namazlarında da bəli, qeyd dualar, dualar onlar üçün gəldi. Çünki onların sayəsində biz burada rahat oturmuşuq və Ramazanın fəzilətlərini danışırıq. Çox gözəl qeyd etdiniz ki, yəni o imandır ki, o qəlbdə kökləşmiş imandır ki, yəni silahın önünə sipər olaraq gedir. Yəni Allah qorxusu, Allah məhəbbəti, yəni bu orucun da, namazın da, zikirlərin də, məsələn, Ramazanda ən çox olunan şeylərdən birisi də insanların zikir etməsi, Quranı bu insana mənəvi ruh verir, mənəvi güc verir və insan yeri gələndə ölümü heçə sayıb gedə bilir üzərinə. İman belə bir şeydir. Elədir. Və Azərbaycanın da milli mənəvi dəyərlərinin məhz İslam prinsipləri əsasında bərqərar olması bu mənəviyyata bağlı olmasından xəbər verir və ən gözəl, bir yaxşı bir forması demək olar ki, Azərbaycanda və bütün türk dünyasında bərqərar olan İslamın təməl prinsipləri hər zaman bizim gənc nəslə aşılanır və bizim hətta İlahiyyat Universitetində təhsil alan çox gözəl gənclərimiz var ki, onlar gələcəkdə də bu İslamı daha gözəl bir formada təqdim etmək, dözümlülüyü, multikulturalizmi və ümumən bəşər tarixində mövcud olan bütün dinlərə bir hörmət etmək prinsipi əsasında aşılanır ki, biz bunu gözəl bir
yaxşı bir alqışlayırıq və təşəkkür edirik ki, Vüqar müəllim, bu səhər bayram günündə bizimlə həm söhbət oldunuz. Bizimlə bərabər studiyada bayram günündə həm söhbətimiz fəlsəfə üzrə fəlsəfə doktoru Vüqar Sılavoydu. Təşəkkür. Bayramınızı təbrik edirəm. Necə belə bayramlara çıxasınız və həmçinin xalqımızın da bayramını təbrik edirəm. Ramazan onlar üçün mübarək olsun. Allah-u Teala ibadətlərini dərcaxında qəbul eləsin. Amin.